Gürcüstanın həbsdə olan keçmiş prezidenti Mikhail Saakashvilinin vəziyyəti ağırlaşıb. Həkimlər onun barəsində heç də qənaətbəxş fikirlər səsləndirmirlər. Təfərrüatlar az sonra. İndi isə xəbərlərin saat 12 buraxılışı efirdədir. Əvvəlcə anonslara nəzər salaq. Zəngilana böyük qayıdış davam edir. Bugün daha 10 ailə Ağalı kəndinə yola düşdü. Gürcüstanın həbsdə olan sabiq prezidentinin vəziyyəti ağırlaşdı. Həkimlər Mikhail Saakashvilinin səhhətindən narahatdır. 43 yaşlı müəllimin yaşadığı evdə meyti tapıldı. Mingəçevirdə nə baş verir? İndi isə daha ətraflı. Prezident İlham Əliyev Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrovla görüşündə bir sıra məsələlərlə yanaşı pandemiyadan sonra iki ölkə vətəndaşlarının gediş-gəlişinin artdığına da diqqət çəkib. Dövlət başçısı ölkələr arasında aviadaşıyıcıların hər həftə 135 reys yerinə yetirdiyini bildirib. Onu da məmnuniyyətlə qeyd etmək istərdim ki, ölkələrimizin vətəndaşlarının qarşılıqlı səfərlərinin koronavirusdan əvvəlki dinamikası bərpa olunur. Buna parlaq sübut odur ki, mənə bugün təqdim edilən informasiyaya görə hər həftə Rusiya və Azərbaycan aviadaşıyıcıları 135 reys yerinə yetirir. Yəni, mənim fikrimcə, bu rekord göstərici ona dəlalət edir ki, ölkələrimizin vətəndaşları böyük məmnuniyyətlə bir-birini ziyarət edirlər. Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov isə ölkələrimiz arasında mədəni əlaqələrin inkişafında maraqlı olduqlarını bildirib. Rusiya və Azərbaycan arasında əlamətdar günlərin az olmadığını bildirən nazir, ötən il diplomatik münasibətlərin 30 illiyinin qeyd edildiyini xatırladıb. Bu il isə ölkəsində ümummilli lider Heydər Əliyevin 100 illiyinin qeyd ediləcəyini bildirib. Конечно, мы заинтересованы в развитии культурных связей. У нас немало. Əlbəttə, biz mədəni əlaqələrin inkişafında maraqlıyıq. Bizim əlamətdar günlərimiz az deyil. Ötən il diplomatik münasibətlərin 30 illiyini, bu il müttəfiqlik qarşılıqlı fəaliyyət haqqında bəyannamənin birinci il dönümünü qeyd etdik. Yazda biz Heydər Əlirzaoğlu Əliyevin anadan olmasının 100 illiyini qeyd edəcəyik. Bizdə azərbaycanlı dostlarımızla birgə silsilə tədbirlər planlaşdırılır. Əminəm ki, həmin tədbirlər vətəndaşlarımızın bir-birinə, tarixə və bu ortaq tariximizin indiyə qədər davam edən ölkələrimiz arasında dostluq, ailəvi və qohumluq əlaqələrini saxlamağa kömək edən səhifələrinə qarşılıqlı marağı nümayiş etdirəcək. Поддерживают дружеские, семейные, родственные связи между нашими странами. Bakıda səfərdə olan Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrovla Azərbaycan Xarici İşlər Naziri Ceyhun Bayramov arasında təkbətək görüş keçirilib. Bu barədə Xarici İşlər Naziriyyə məlumat yayıb. Rusiya və Azərbaycan Xarici İşlər Nazirlərinin mətbuat konfransı ilə bağlı daha ətraflı məlumatı növbəti buraxılışımızda sizə təqdim edəcəyik. İndi isə davam edirik. Bizim sözümüz imzamız qədər keçəridir. Dövlət başçısı İlham Əliyevin dediyi bu ifadələr Azərbaycanın bütün platformalarda hər zaman sözünə sadiq, dünya ölkələrinin etibar etdiyi dövlət olduğunu bir daha təsdiqləyir. Elə Qarabağla bağlı da deyilənlər real həyatda öz əksini tapır. Kaliber layihəsinin növbəti yeni süjeti məhz Bakının vədləri və İrəvanın geri addımları haqqındadır. Azərbaycanlılar üçün sözü havaya demək mədəniyyətsizlik sayılır. Bu, xalq öhdəsindən gələ bilməyəcəyi məsələyə görə söz vermir ya da öhdəsindən gələcəyinə tam əmin olandan sonra vəd verir. Bu barədə Kaliber layihəsinin yeni sürətində bildirilir. Qeyd olunub ki, Azərbaycan xalqının bu uzun əsrlik xüsusiyyəti həm də müstəqil dövlətin siyasi mədəniyyətinin bir hissəsi oldu. Azərbaycan hər zaman öz sözünə əməl edir, bununla da beynəlxalq arenanın ehtiramını qazanıb. Sürətdə vurğulanır ki, bir zamanlar Şuşanın azad olacağı və Azərbaycan bayrağının bu şəhərin üzərində dalğalanacağı deyilmişdi və edildi. Vəd verilmişdi ki, Bakı, Tiblisi, Xalkalaki, Qars nəhəng dövlətlərin bütün təzyiqlərinə baxmayaraq, nəyin bahasına olursa olsun inşa ediləcək və tikildi də. Avropaya qazla bağlı yardım ediləcəyi söz verildi. Hazırda bu istiqamətdə işlər görülür və mütləq şəkildə başa çatdırılacaq. Materialda o da vurğulanır ki, 2022-ci ilin avqustunda Qarabağda qəfil peyda olan Ruben Vardanyana müxtəlif vasitələrlə gerçəklər çatdırıldı. Xəbərdarlıq edildi ki, boşuna planlar qurmasın. O bu yerlərə aid deyil, burada yeri yoxdur. Ancaq Vardanyan buna inanmadı. Amma artıq o, saxta kabinetindən qovulub.
Zəngilanın Ağalı kəndinə böyük qayıdış davam edir. Köçün 3-cü mərhələsində daha 20 ailə, ümumilikdə 94 nəfərin qayıdışı gözlənilir. Onlardan 10 ailə bugün yola salınıb, 44 nəfərlik növbəti 10 ailə isə martın 3-ündə Ağalı kəndinə köçürüləcək. Bugün Zəngilanın Ağalı kəndinə köçün 3-cü mərhələsi başlayır və biz bugün köçədən 10 ailə ilə birlikdə Zəngilanın Ağalı kəndinə gedəcəyik. Allah sağ olasın. 29 yaşım tamam deyildi gələndə. Mart ayı keçirəm 60 yaşa. Çünki ən böyük xoşbəxtçilik bu gün mənə qismət oldu. Özümüzü xoşbəxt sayırıq. Yəni bundan gözəl nə arzularımıza qovuşuruq yavaş-yavaş. İnşallah növbəti qayıdışda da yəqin mən ailəmlə birlikdə köçərəm. Kəndimizdə olan o gözəllik, kəndimizdə tikilən o evlər, gözəl şəraitlər adama çox xoş gəlir. Biz bundan ötəri şəhidlərimizin tökülən damla qanına borçluyuq ömrümüzün axırına qədər. Mən özüm oradan çıxanda 2 yaşım var idi, indi artıq 32 yaşım var. 30 ildən sonra öz doğma yurdumuza qayıdırıq. Yan sevincliyik. Allah şəhidlərimizə rəhmət eləsin ki, qazilərimizə can sağlığı versin. Onların sayəsində bugünkü gündə öz doğma torpağımıza qayıdırıq. Bugün biz burada Abşeron rayonu Masazır kəndində Zəngilanların yaşayış kompleksindən 3-cü mərhələdə 20 ailəni təmsil edən 94 nəfəri öz doğma torpaqlarına, el obalarına yola salırıq. Hər bir Azərbaycan vətəndaşının müqəddəs ruhları qarşısında baş əydiyimiz şəhidlərimizin qanı ilə suvarılmış doğma torpaqlarımıza, Qarabağ, Şərqi Zəngəzur torpaqlarımıza yeni ruh, yeni nəfəs, yeni həyat vermək hər birimizin borcudur. Ekofəallarımızın 79 gündür aksiya keçirdiyi Xankəndi-Laçın yolunda Beynəlxalq Qızıl Xaç Komitəsinə məxsus 4 avtomobilin hərəkət etməsinə şərait yaradılıb. 4 mini avtomobili Xankəndidən Laçın istiqamətinə keçib. Avtomobillərin içərisində erməni əsilli şəxslər olub. Hazırda həbsdə olan Gürcüstanın sabiq prezidenti Mikhail Saakashvilinin durumu barədə xəbərlər heç də ürəkaçan deyil. Həkimlər onun hazırki vəziyyətini qənaətbəxş hesab etmir. Sabiq dövlət başçısının səhhətində gedən proseslərin davam edəcəyi təqdirdə geri dönüşü olmayan həddə çatacağı bildirilir. Tbilisi klinikalarından birində müalicə alan Gürcüstanın keçmiş prezidenti Mikhail Saakashvilinin vəziyyəti kritikdir. Ölkənin ombudsman aparatının konsultasiyasının həkimi Georgi Grigoliya jurnalistlərə açıqlamasında bildirib ki, Saakashvilinin arıqlaması davam edərsə, geri dönməz proseslər başlayacaq. Saakashvilinin başına gələnlər təbiidir. O arıqlayır. Əzələ və artıq sümük toxumasının məhv edilməsi prosesi gedir. Bu, onun adekvat müalicə almaması səbəbindən baş verir, deyə Grigoliya bildirib. Onun sözlərinə
Sözlerine göre, eğer siyasetçinin çekisi 55 kilograma düşerse, o zaman geri dönmez prosesler başlayacak. Ombudsman aparatının hekimleri fevralın 19-unda Saakashvili'ni muayene ediblər. Hekimler grupunun resmi rəyində deyilir ki, xəstədə tarazlıq ve koordinasiya etkisi, psixi funksiyaların azalması, beden toxumalarının öz-özünə parçalanması prosesi ve bir sıra digər ciddi pozuntular başlanıb. Devam edirik. Fevralın 6-sında Türkiye'de baş veren güclü zelzeleden sonra kardeş ülkede yeraltı təkanlar hala da devam edir. Bu dəfə Ege dənizinde baş veren zelzele İzmir'de təşviş yaradıb, sakinler küçelere akışıblar. Sanki böyle yerin altına bir bomba atar, yer oynar o şekilde bir deprendi. Yani sallanmadı. Böyle yer oynadı yerinde sanki, onu hissettim. Türkiye'de yeraltı tekanlar devam edir. Belə ki, bu dəfə Ege dənizində baş veren zəlzələ İzmir'de təşviş yaradıb. Ətraf rayonlarda da hiss edilən tekanlar zamanı sakinler küçələrə axışıblar. Ölkənin Fövqəladə Hallar Rəhbərliyindən verilən məlumatda yeraltı tekanların yerli vaxtdan saat 21:22 və 4:1 bal gücündə olduğu məlum olub. Hələ ki, dağıntı və təlafat barədə məlumat verilməyib. Qeyd edək ki, baş verən son yeraltı təkanlardan biri isə daha bir dağıntıya səbəb olub. Belə ki, Malatya'da qeydə alınan və qonşu bölgələrdə də hiss edilən 5.6 magnitudalı zəlzələ zamanı 22 bina çöküb. Nəticədə bir nəfər ölüb, 110 nəfər yaralanıb. Təəssüf ki, qış aylarında dəm qazının boğulma halları kütləvi hal alır. Belə faciələrdən biri isə ötən gün Mingəçevirdə baş verib. 43 yaşlı müəllimin yaşadığı evdə meyti tapılıb. Mingəçevirdə 43 yaşlı müəllim faciəvi şəkildə həyatını itirib. Hadisə şəhərin Günəş küçəsində qeydə alınıb. Mingəçevir şəhər sakini Günel İseyevanın meyti yaşadığı evin vanlı otağında aşkarlanıb. Onun dəm qazından zəhərləndiyi ehtimal edilir. Daxili İşlər Nazirliyindən verilən məlumata görə polis və prokurorluq əməkdaşları hadisə yerinə, eləcə də meyitə baxış keçirib, zəruri prosessual hərəkətlər yerinə yetirilib. Dünyasını dəyişən 43 yaşlı Günel İseyeva iki uşaq anası olub. O, Mingəçevir şəhər 12 saylı orta məktəbdə müəllim işləyirmiş. Müəllimə işləyirdi, yaxşı da müəllimə idi, hamı da onu tərifləyirdi. Elə ani bir momentdə eşitdilər ki, dəm qazından zəhərlənib rəhmətə gedib. Qeyd edək ki, baş verən hadisə ilə bağlı şəhər prokurorluğunda araşdırma aparılır. Və sonda, artıq qış mövsümü bitmək üzrədir. Havalar isindikcə yazın yaxınlaşdığı hiss edilir. Bugün artıq Azərbaycanda od çərşənbəsi qeyd edilir. Sadəcə ikinci olan bu çərşənbənin də özünə məxsus adətləri var. Bugün Azərbaycanda od çərşənbəsi qeyd olunur. Bu çərşənbə Novruz bayramı ərəfəsində keçirilən ikinci çərşənbədir. Od tarix boyu türk xalqlarının ağlında, düşüncəsində müqəddəslik rəmzi kimi yaşayıb. Bu çərşənbənin mahiyyətində odun müqəddəs sayılması onun insanı hər cür pisliklərdən, şərdən təmizləyəcəyinə, xeyrin qələbə çalacağına inam ifadə olunur. Qədim insanlar günəşin, odun müqəddəs olduğuna inanıblar. Adətən niyə görə bugün tonqal qalayıb alovun üzərindən tullanmaqla daxildə olan bütün çirkabı və azar bezarları yandırmaq olar. Digər çərşənbələrdə olduğu kimi od çərşənbəsində də qazanlar qaynamalı, ocağın üstü boş olmamalıdır. Bu çərşənbədə odun tonqalın yandırılması həmin ilin isti, bərəkətli keçməsinə işarədir. Qədim dövrlərdən insanlar odu qoruyub, oda hörmət ediblər. Hələ zərdüşlükdən çox əvvəllər insanlar təbiəti canlandıran, torpağı isidən günəşin yerdəki simvolu olan odu təsəvvürlərində rəmzləşdiriblər. Belə bir eytiqad yaranıb ki, insanlar günəşi və odu nə qədər əzizləyib oxşasa, təbiət o qədər tez isinər, insanlara xoşbəxtlik gətirər. Od çərşənbəniz mübarək olsun. Belə hörmət tamaşaçılarımız, bu saata çatdıracaqlarımız bu qədər. Hadisələrin ən son inkişafını bizdən izləməyi unutmayın. Eyni zamanda müraciətləriniz üçün qaynar xəttimiz günün 24 saatı xidmətinizdədir. Bizi aşağıda gördüyünüz sosial şəbəkə hesablarından da izləyə bilərsiniz. Xəbərlərin növbəti buraxılışı saat 15:00-da olacaq. Görüşənədək.